시킨 거 파는데 자꾸 집에서 안 봤어. 누가 집에서 봐야 되는 거 아닌데. 안 나타나 시키면 빨리 너한테 죽여놨지. 빨리 На рафоне. Кадрацю вам. Чаемшан, чаемшан, на рафоне. Давай, давай. Şkaftan kağızlar çıxardan gördüm. Mən gördüm. Kadra düşüb deyə bu qardaş çıxartdı. Hədi kadr deyə durdu. Sosial bakımı doğru. Siz narahat olun. Mən gözüm. Çəkdiyim çəkmişəm. Qardaş, sən qılığı çəkir, dalaşmıyız, müşahidəçi. Biz müşahidəçi, şəxsiyyət vəsqəsini yoxsa, düşüb onsa kameraya. Bayaq ki, sədir, bayaq ki, iki dənə atıb, sən qarışma. Şəxsiyyət vəsqəsini göstərsin. Göstər ki, burada səs qeydiyyatdasan, səs vermişsən, də gəl. Qardaş, gəl bura. Mən buranın qeydiyyatında yoxam, burada kiraya qalıram. Gəl, də gəl, göstər, gəl. Qardaş, bir dəqiqə, qardaş, bir dəqiqə. Ay, kişinə çəkməyə nəyə çəkməyəcəksin? Hara qaldırsan, hə? Nə qaldırsan? Mən sənə deyirəm, seski müsabət deyirəm. Nəyəsi şey yaradırsan? Yaxşı edirəm, nə yaradırsan? Səni polisə verəcəm. Sənin üzün düşüb, gözlə. 50 dəfə deyir, sakit oturur da. Necə olmaz da? Necə? Necə necə? Sən nə əsrlər burada? Ay, bir kədəm burada. Əcəb eləyirəm. Görürsünüz? Gecə eləmişsiniz səhədən bizi. Görürsünüz? Necə ayıb da? Sən də, davay ikisimizdən çıxın bak. Çək! Ne inirsiniz siz? Çıxın bayra. Siz bu ne qayrıqətli bizə qarşı eləyirsiniz? 50 də adamı gecə eləyib qoymuşsunuz burada. İkisimiz də davay. Ne inirsiniz? Bu ne hərəkətdir? Çək, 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 Müşahidəçi
Tamam.